Hər kəsə salam, ümid edirəm ki, yaxşısınız. Bugün yeni bir video çəkmək qərarına gəldim, çünki Trendyol sifarişlərim gəlib. İstəyirəm ki, birlikdə açaq, keçə videoya. İlk öncə başlayaq kiçik bağlamadan, çünki bu Trendyolun özündən deyil, başqa bir markadandır. Deməli, bu Trendyolda XL çatı adlı bir brenddir. Oradan 2 ədəd ev geyimi sifariş eləmişəm. Biri ağlı qaralıdır, biri isə ağ və bej rəngin qarışığıdır. Məndəki M razmerdir ikisi də, çünki ev geyimlərini bol olaraq sevirəm. Birini açım. Bu cür görünürmü? Bu cür tişörtdür. Qollarında bej detalları var. Və şalvarı var. Nə çox dardır, nə də çox boldur. Rahatdır məncə. Sadəcə olaraq M razmer. Düşünürəm ki, mənə biraz şalvarı bol ola bilər. Köynəyinə görə M alıram, ancaq şalvarlar bəzən olur ki, boş olur. Eyni modelin iki rəngini sifariş etmişəm. Orada bəzi geyimlərin mənim ölçümə uyğun olanı artıq bitmişdi stokda. Bunda belə bir bol tişörtü var. Mən ümumiyyətlə, isti havalarda bol geyinməyi çox sevirəm. Və bu da onun qara rəngidir, şalvar. Amma bu ondan biraz daha enli kimi gəlir. Və materiallarında fərq var. Məncə bej rəngdə olanı bunun materialından daha fərqlidir və o daha yaxşıdır. Həmən markadan iki geyim sifariş etmişdim. Onlar bitdi, artıq Trendyolun özündən sifariş etdiyim məhsullara gələk. Burada səhv eləməmişsə 22 dənə məhsul olmalıdır. 22 dənə paltar olmalıdır. Bir-bir çıxardaq. Belə bir bej rəngdə şalvar. Bu cür bol kəsim şalvardır. Burası isə belə oturandır. Əslində bunları sizə əynimdə göstərəcəm hamısını. Belə bir üçlü tişört olmalıdır bu səhv etməmişsə. Ümumiyyətlə, Trendyolun öz markasından gələn məhsullar keyfiyyətini bəyənirəm. Belə qara rəngdə, sadə tişört, ən çox da evdə giyinmək üçün. Həmən tişörtün ağ rəngi və belə paloskalı, cızıqlı olan. Bunların hamısı M razmerdə, onu da qeyd edim. Daha sonra... Bəzilərini unutmuşam. Görəndə yadırğayıram. Ha, belə bir tişört yenə sifariş etmişəm. Qolları bu ilin dəbi olan tişörtlərdəndir. Qolları bu cürdür. Ümid edirəm ki, yaxşı olar əynimə. Əslində, mən 5 qadan bir şalvar sifariş etmişdim. Bu tonlara uyğun. Çox təəssüflər olsun ki, dünən mail gəldi ki, həmən sifarişim ləğv olunub bir aydan sonra. Bunu onun rənginə uyğunlaşdırmamışdım, amma təəssüf ki, şalvar gəlmədi. Nədir? Ha, bu da şalvar, bej rəngdə. Qəhvəyinin açıq tonları. Ümid edirəm ki, böyük olmaz, amma sanki böyük olacaqmış kimi gəlir. Çox sərin bir material var, yayalarına çox əla olacaq. Bu isə yandan bağlanır, bu cür. Ağ sarıçıqı sifariş etmişəm, vazgeçilməzimiz. Bu uzun qol idi. Bu uzun qol idi, mən qısa qol bilirdim. Ya elə yadımda səhv qalır. Amma materialı nazikdir və səhərindir. Düşünürəm ki, indi giyinmək olar. Üzərdə bu cürdür. Bunu göstərməyim. Sonra belə bir krop sifariş etmişəm. Çox əla material var, o qədər yumuşaqdır. Həm rəngini çox bəyəndim. Bej rəngdə şalvarlar üçün almışam bunu. Ağ rəngdə şalvarla da qəşən gedər. Çox əla materialı var, çox bəyəndim bunu. Bura tişörtü. Yaman tişörtü sifariş etmişəm. Bu da belə adi
tişörtdür yəni. Bunların çoxsunu evdə giyinmək üçün alıram. Bəzən olur ki, belə giyinirəm. Bunu da göstərməyəcəm. Aha, iki dənə eyni deməli, bluzun iki rəngində əldə etmişəm. Həm ağını, həm qarasını. Çünki o qədər bəyəndim ki, çox gözəldir. Düşünürəm ki, klassik şalvarlarla çox əla olacaq. Ümid edirəm ki, yaxşı olar. Bunu mən necə göstərim? Belə bir klassik şalvarla giyinməyəm. Çox əla bluzdur. Bu da bağlamaq üçün olan hissəsidir. Və bunun təbii ki, qara rəngində almışım. Çünki qara rəngi də çox qəşən görünürdü. İkisini də çox bəyəndim. Düşündüm ki, bəlkə qara rəngində. Amma qara rəngin bantiki yoxdur. Niyə yoxdur? Yoxdur. Və sonda 3 geyim qaldı. Onları da göstərim sizə. Jeans şalvar sifariş etmişəm. Bunun əslində pencəyi də var idi. Onu çox bəyənmişdim. Fikirləşirdim ki, bu gəlsin parçasına baxım. Bəyənsəm, həmən üstünü sifariş edim. Amma təbii ki, stokda bitdi. Bunun modelini çox bəyənmişdim mən. Belə bir düz kəsim. Yəni, şalvardır, sadə şalvardır. Rəngini çox bəyəndim və orada modeldə əynə çox gözəl oturmuşdu. Ümid edirəm ki, şalvarların heç biri mənə böyük olmaz. Çünki hamısını 36 rəzmər sifariş eləmişəm. Həmən cins şalvarla giyinməyə belə bir saroçka sifariş etdim. Bunu bəyəndim, görünüşünü. Həm də ki, çox sərin material var. Düşünürəm ki, yay alanda əla olacaq. Sonda isə bunu xatırlamıram. Bu belə bir tişörtdür. Bunu da çox bəyənmişdim, amma çox geniş gəlib bu. Təbii ki, yenə M sifariş etmişəm. Əgər siz XSS giyinirsinizsə, S sifariş edin mütləq. Mən M sifariş etdim, bilmədim. Amma yenə də gözəldir, material da çox yaxşıdır. Və aldıqlarım bu qədər. Ümid edirəm ki, videomu bəyəndiniz. Seçmək istədiyiniz hər hansı bir məhsul varsa, köməyim oldusa bu barədə. Nə xoş mənəm. Videomu bəyəndiyinizsə, like düyməsini sıxmağı unutmayın. Başqa videolarda görüşərik. Hələlik.